Adamlar yığılsın görüm yığılsalar. Gel. Ay, boğazım quruyub ona görə. Hə, yığılın sizə qəşəng şeylər göstərəcəm millət. Yığılın, yığılın. Hə, tutun. Abla, mən pek oynamıram axı. Yığılın, mən görün sizə nə qəşəng şey göstərəcəm. Siz haradayım, qəşəng yerdəyəm ki. Qəşəng mağazadayım, butikdayım. Kim özünə cehiz almaq istəyir, qızlarına cehiz vermək istəyir, hər almaq istəyir, evlərini bəzəmək istəyir. Ham gələ bilər. Göstərəcəm sizə. Əsl Avropa keyfiyyətidir. Sadəcə yığılın ki, bir nəfərlə nəyə göstərim mən burada. Yığılın, biraz adam yığılsın. Mən də o vaxtacan çayımı içim. Sizlərə hamısını göstərəcəm. Yalandan deməyim. Ucuzdur deyirlər, amma keyfiyyətlidirlər, nəsildən nəslə verə biləcəyiniz qədər. Ona görə paylaşın mənim canımı, adamlar yığılsın, mən də şey edeyim. Like qoyundam. Kibrizdən padarka gedmirəm. Ay, maşallah. Like qoyam, parmaqlarınız var olsun. Xəcə bu bir 50-60 nəfər yığılır, mən göstərmişəm mağazanı. Hadi bakalım, hadi bakalım, kolay gəlsin. Like-larınızı da əsirgəməyin. Üz maskaları, bu mən şeymam üz maskası deyil axı. Üz maskası deyim də sizə. Üz maskası. Maya götürürsüz, perkis, soda. Gözəyəri qarışdırırsınız, kaşitsa kimi olur, sıyıq varı. Sürtürsüz üzüzə, göz kənarlarını qaçınmaq şərti ilə. Yorsuz botoks effekti olur, ucuz və sərfəli. Belə isəndə. Onun qəşəng olur. Abla yığılın da, yığılın ki mağazanı göstərim. Bax, istəyirsən sənə də göstərim. Uşaqlıq padruqamla oturmuşam. Baxın. İcazə aldım. Əvvəllər qorxurdu internetdən girmirdi. Deyir, əhəmə girin, mən də girin. Başqa cür olmuşam. Mən də oradan gözüm dəyişim. Mən də başqa cür olmuşam. Dəyişmişsən. Gözəliyik. Nox gözəlləşmişsən də. Mən canım padruqam. Sağ olun, İncan xanım. Gözəl mənəm, padruqamdır ya olduğum yerdir. Hansımıza dediniz kompliment? Padruqama dediniz, mənə dediniz, oturduğum yerə dediniz. Yığılın ki, mən mağazı göstərim. Ki, nə oldu, başına dönüm. Valla yadımda qalmadı. İkinci nəyə dedim. Sözlə yazın da İlgən xan. Kim var burada? Ulduz qatılan deyil. Like. Çayımı kimini göstərəcəm mağazan? Yığılmırsınız da. 4 nəfərin nəyini mağazı göstərim mən. Bax, burada söz söysəydim. Hoppanıb düşsəydim.
Səviyyəsiz hərəkət eləsəydim, burada 300 nəfər minimum adam var idi. Yaxşı göstərəcəm, heçsə, Sərfəri. Ey, bax, indi görürsün, baxarlar. Ay, baxdılar, gələ söhür söhürsün ki, baxsınlar. Ondan dərd odur. Hədiyə atacaqlar söhüşə, layıq da qoyacaqlar. Brilliantlarım. Bir su çevirdik. Brilliantlar. Söhbət edin. Dördün şey neysin? Götürsəm dəmə bu şeyi. Mayada. Bu şey yoxdur. Ha, droş. Biraz droş. Perkis, biraz da şey, soda. Töktüm, belə gözü yarı. Gözü yarı, köpüklü olur. Çək göz ətrafını. Çəkdim belə. 15-20 dəqiqə soyuyorum. Üzə də çəkmək. Üzə, hə, göz ətrafına olmaz. Olmaz, bir də aşağı. Aşağı, alın gözdən ətrafını. Yoğurs, boynuma da olar, sinəvə də olar. Elə bir bot qızdan çıxmışsan. Həftədə ki, də belə. Neçə? 15-20 dəqiqə. Oturmuşsan da evdə otur elə də. Çünki gün adı nədir? Sonu da patladım səni gözün üstünü. Həftədə 2 düşün, 2-3 dəfə bəs. Gözün üstünü də kəsdir, dərəcəm. 2 nəfər qaldı. Və 2 nəfərlə nə göstərmişsən? Like, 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 like. Hadi bakalım, kolay gəlsin. Day, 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 day. Burada nəsə yazıblar, görməmişəm. Bunları evdə storylə paylaşacağım. Zarafka gedir deyə ona görə. Da, очень красиво. Кстати, продается сейчас. Вот эта картина, это гобелен, она чья-то да, хорошая, мы берем. Архамдаки. Сейчас я спрошу цену, подождите. Это продается, я в магазине, я в бутике. Эта картина продается, кстати. Бу не чья, да? Шунда у малдай гюрмэ. Сейчас я посмотрю. 1500? Yo, yo, o başka nömrəsi. O nömrəyle ne deyəcək? Сейчас я вам цену скажу. Посмотрите пока что. Посмотрите, какая красивая картина. Это гобелена. Европейское качество. 1600 манатов. Миналту из манаты. Харанда. Итальяна. Made in Italy. Оригинальное итальянское производство. 1600 стоит. Миналту из. Если от моего имени придете, вам скидку сделают. Цвет волос, да. Гарниер 8-11. Спасибо. Bunu. Şok edirəm sizə magazin göstərməyə. Xoşunuz nə gəldi? Deyin qiymətini, deyim hələ ki buradayam. Zərətqam bir şeydə. Amin. Allah versin bazar. Amin. Gəlin də bazar vermək üçün eynəməlisiniz. Gəlməlisiniz, bura almalısınız da. Amin. Ay Allah, buradakılar gəlsin. Başım o Lenin. Allah bazar versin. Nə deyirəm? Gəlin burada bazar elin olsun bazar. Hə, baxırsınız. Baxın, sertifikatları da var hamısının. Yəni, sədərəkdə filan satılan deyil, biləsiniz. Hamısının üzərində sertifikatları var, qarantisi var. Orijinaldır. Siz like-larınızı qoyun. Bu qırmızılar harandı, bu BC? Hə, Made in Italy. İtalyanlı, baxın. İtalya. Üç nəfər adam var. Dedim, artan olmadı. Dedim, kim görək? Onsa son saxlayacağım, yadda qalsa. O buraları amma evdə storylə paylaşarım, zərət qılmazdım. Deyir, Allah bazar versin. Deyirəm ki, gəl bazar elə, olsun da bazar. Halva, halva deməklə ağır şirin olmur. Gəlin, mənə də görün, buranı da görün. Baxın. Like-larınızı gözləyək. Merhaba, nasılsınız? İyiyim, teşekkürler. Siz nasılsınız? İyiyim, ben size teşekkür ederim. Ben teşekkür ederim, hoş geldiniz. Bir bak, çırpıram değil, ne denir bunu Azerbaycanca? Lustra'ya çırpıram değil, değil mi?
Beğeni yapalım lütfen. Buna ne deyirler? Yavaş çırağı. Buralar aksın. Bakın. Like. Hı? Ha. Artık böyle 3 tipe kadar mı atılıyor figen? Bu kalma ağacı satılmıyor diyorsun. Bozkurt abla. Burada da kalbileyim var. Bayağı kimliği de kaçtığından soruşurdu. Yaxşı. Ya işte ilk defa 3 tipe kadar yapıyorum. Şaşırdım yani. Hoş geldin. Ay yok, ben ilk defa yapmıyorum. Kalış kuş geldin. Maalesef öyle. Kalış hadi yatalım dersin. Türkiye'de misiniz? Hangi şehirde? Hangi memlekette? Ha, köşkü bura. Layıklarınızı koyun bile. Layık koyun. Otak tarzım bile çıkacağım. Böyle tepap tarancı mermiz buluyorum. Otak tarancı mermiz buluyorum. Layıklarınızı koyun. Cennet olmakta. Ama bu bir güzel barmağınıza böyle layık olsun. Ha, hadi bakalım layıklar. Layık. Tepap tarzı göstereceğim. Hadi bakalım like. Ekran görüntüsünü bizden kurdu etmiyor. Ekran görüntüsünü. Ben sandık atıyorum, siz ondan alın atına. Tamam mı kuzum? Figen. Size zararım olmasın. Ya, like. Bir kapı taşı mağazanı göstereceğim babamın. Çıkı göstereceğim. İyi sesinde kalmış. Like koyan, ekran görüntüsünü beğenin. Parmaklarınız dert görmesin. Yeni gelen hoş geldiniz. Lütfen beğeni yapar mısınız arkadaşlar? Tamam, hoş geldin. Bir dakika yarımımız kaldı. Ben like'larımızı atan. O kadar sonra göstereceğim. Hadi atabilirsin. Hadi atabilirsin. Spekada bağlı vermeyin için reis. Poşetlerimiz istese. Elli beş, elli dört saniye, bir dakika daha az kaldı. Like'lar. Ekran görüntüsünü yarım dakika kaldı. Rose, hoş geldin Rose. Master, hoş geldin. On dört saniye kaldı. 13, 12, 11, 10, 9, 8, 7, uduzdum. Olsun. 5, 4, 3, 2, 1. Uduzdum. Tebrik ederim her birinizi. Sağ olun. Buradan necə çıxırlar?
Ya buradan çıkmak isterim. Esra Hanım çıkar mısınız PK'dan? Bir davet gönderiyorsunuz. Nasıl çıkayım bir dakika? Davet at. Nerede kaldık? Nerede kaldık biz? Burada. Bu da İtalyan'ın da. Orada nal da var görürsünüz. Hə, like-larınızı qoyun, like. İstəsəsə hədiyə də göndərə bilərsiniz. Saat sevirsiniz evinizdə. Mən xoşum gəlir həmişə belə saatlardan. Qəşəngdir. Baxın, bir Allah bilir bu mağazada nə vaxt canını açacağım. Mağazanın adı Crystal and Lustre'dir. Crystal and Lustre. Gəlin sizə mağazanın adını göstərim. Dəqiqə. Çıxaq küçüyə mağazanı göstərim. Sizə sonra içəri girək. Görün nə qəşəngdir. Ermitaja oxşayır bura. Elə bilə muzeydəyəm. Amma qəşəngdir. Hamısı satılır. Muzey əşyası deyil. Satılır. Satılır. Bəlkə oynamaq mağaza göstərir. Hə. Piyanın mən sizə mağazanı göstərim. Baxın, buradadır mağaza. Mağazanın adını göstərmək istəyirəm. Oyda. Baxın, mağaza buradır. Crystal Lustre. Hələ səhifənin də adı belədir. Screen eləyin, screen. Və mən içəri daxil olum, yağışdır. Gəlin, bəlkə buradan başlayaq ki, deyə ora. Hə, girmişkən buram. Çilçıraqları göstərimsə. Çilçıraq. Sevirsiniz çilçıraq. Hamısı billurdu. Qızıl suyuna çəkilib. Avropa keyfiyyətidir. Baxın. Like-larınızı qoyun, zəhmət olmaz. Buna ümumiyyətlə bayıldım. Nağıllardakı çilçıraqlar oxşur. Baxın, üzümə cam var üstündə. Üzüm salxımları filan da var. Burada divar üçün olanlardır. Burada sonra kristalın billurlardır. Baxın, əsl billurdur. Fikrin sizə dərəkdəkiliyə filan getməsin. Əsildir. Burada şəkil də var. Görürsünüz. Gül qabı da var. Mən sizə favorilərimi indi birazdan paylaşacağım başqa cür. Amma burada göstərim sizə favorilərimi. Mən bronzdan olanları sevirəm. Hamısı gözəldir. Baxın, mən favorilərim bronzdan olanlardır. Hələ orada biri var. Baxın, bronzdan da. İndi hər ən biri bir favorisi olur da. Sonra bu mənə qədim klasikanı xatırladır. Klasik əsərlərdə var ya bilən. Saraylarda. Baxın, bu qəşən hədiyəlik var. Quran var, Quran ayəsi var. Ekran görüntüsündə klin zəhmət olmaz. Burada da baxın, sonra kristalım var. Görsünüz sizdə. Baxın. Sonra kristal. Gördünüz. Orada da baxın, doyanla olan belə bir kartina var. Kiçik buralarda göstərim. Hə, bu arada Crystal and Lustre səhifəsinə yazılan, hələ adını göstərdiyim kimidir, yəqin ki, screen elədiniz.
Və Instagram'da da yazılım. Burada deməli hər bayram hədiyə kampaniyaları olur, aksiyaları olur. Bundan əlavə hər biriniz bilin, bilənər bilsin, bilməyənlər agah olsun. Yaxınlarınıza da deyin. Ki mənim adımdan Ehlər Rəhimi Əflatın adından endirim olacaq. Buna baxın nə qəşəngdir. Endirim olacaq. Cüzi də olsa, nə qədər də olsa endirim olacaq. Baxın. Qəşətə. Bu da Sona kristalında. Qiymət filan soruşmaq istəyirsinizsə soruşun. Soruşun deyim. Bundan məndə var, amma məndəki qədimidir. 96-97-nindir. Mənki oca vintage sayılır. 25 ildən sonra vintage də, 80 ildən sonra antikdir. Hə, bu Germany-nindir, Germaniyanda, Almaniyanda, Falken Porcelain-nindir. Yəni ki, Sedrəkdikinə filan alınız getməsin. Görsünüz nə qəşəngdir takım. Mən bunun yaşılığına çox bayıldım. Geçən dəhər yaşılı Falken Porcelain. Hər birinin də sertifikatı var, biləsiz. Biləsiz. Burada da baxın, nə qəşəngdir. Nə qəşəngdir. Ayrı-ayrı paylaşacağım. Bəlkə indi canlını da saxladım yaddaşda. Bu da Falken Porcelain-dir. Yəni ki, porselendir hamısı. Mədin cəminə. Gəlin buradan alın. Mənim adımı verən hər kəs Crystal and Lustre səhifəsində mənim adımı verən hər kəsə endirim olacaq. Badələrə baxın, nə qəşəngdir. Rəngbərəng. Salam, salam can, necəsən? Necəsən qonşu? Gəl burdan al, sənə indirim eləsinlər. Yazarsan, mənə səhifələrini ataram. Adı gəlsən, indirim eləyəcəklər. İstəyirsən sən, istəyirsən qohum, əqraba, qonum, qonşu, kim istəyirsən, gətir, adımdan gəlsən, indirim eləyəcəklər. Əsl şeydir, Avropa keyfiyyətidir. İtaliya, Çexiya, Slovakiya mallarıdır. Garantisində özüm verirəm. Hamısında sertifikatı var. Qəbilin. Burada da mən. Like qoyun da ekran görünsün, bəyənin zəhmət olmaz. Baxın burada nə var. Hər kəsin sevdiyim. Süfrələr filan da var ya burada. Baxın. Baxın. Sonra burada baxın, bıçaq, çəngəl, qaşıq belə tək-tək var, set halında var. Belə set halında görünən qəşəng servislər var burada. Görsünüz. Baxın, güllü çiçəkli. Bunun mavisinə vaşı bayıldım. Süperdir, hə? Super, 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 super. Hə, qəşəngdir. Gəl al. Yaz mənə bir dənə WhatsApp-a nə olar, can? Yaz WhatsApp-a, mən sənə səhifələrini atacam. Gələrsən, şeydə asan deyir, düzdə. Adımı desən, şey eləyəcəklər, indirim eləyəcəklər. Qohum, əqrabanı qoyum, qonşunu hamısını. Yox, gəl al, evini bəzəm. Rayondakiləri də gətir, bütün masallığını gətir bura. Bütün masalı gəlib Rəhmənin adı, mənim adımı versələr, Rəhmən Əflatın adımı versələr, fərqi yoxdur, masalı məni izləyir ya yox. Hamısını indirim eləyəcəklər. Yığ masalını gətir bura. Başın var olsun can. Aylin necədir? Maç elə mənim yerim Aylinim.
Selim'i sorsan Selim evde. Hiç bilmiyorum ne desin boşuna ne oynayacak. Selim uşkanma evdedir. Mən Səlimlə də aleykum salam. Deməli nə edirsən? Bütün masallını. Deyirsən Rəhmənin canlısına bax. Mən sənə indi səhifə atacağam. Sən mənim dənə WhatsApp-a yaz mən sənin səhifənə. Atın bütün masallı deyirsən ki, abunə olurlar. Bakıya da gələndə gəlib buradan alırlar. Görsələr ki, yaxşıca alırlar masalda. Deyəcəm ki, masalda filial açsınlar. İndi bax da. Masallı bura əziyyət çəkməsin. Deyənə gəlsinlər, alsınlar, desinlər. Biz də orada filial açaq. Hə, bir əli olar. İndi baxaq da görəyim masaldakılar necə alacaq filial açsınlar. Gəyib açdılar, sonra batırarlar axı bazarı. Ona görə gələ bilək ki, masallı alır, mənim adımdan istifadə edir, gəlir indirimini alır. Ondan sonra görsək ki, bütün masallı buradan alır, deyəcəm, gəyib orada özləri üçün filial açacaqlar. İnanmırsa, düz deyirəm. Mənim qonşularım çoxsa masaldan da axı. Mənim qonşularım filan gəlsə, masallar bura gəlsə, deyəcəm masalda filial açsınlar. Buna bax, nə qəşəngdir bu. Bayılıram da, bu güllü çiçəkliyə bayılıram. Əsl ev ahvasıdır. Hə, gəlsinlər burada alsın da, sizin o canım gəlsin buradan alsın da, nə olandır, şəhərin ortasında gəlsin alsınlar. İnandırım səni, görsələr ki, bütün canı bağlar, masallı, lənkəran, yardımlı və s. astara və s. və ilaxır gedəcəklər orada açacaqlar. Xüsusilə deyəcəm masallının ortasında bir dəngə şey mağaza açsınlar. Amma əvvəlcə gəlin alın, görsün ki, masallılar alır da. Hə, qiymətlər Talkuçkadan ucuzdur və Aptaboy, topdan satış da var. Yəni, nə qədər çox alsanız, bir o qədər ucuz olacaq. Qiymətlər ucuzdur. Qap xəstəsi, sən gəldə səhifəni atacam sənə qonşu. Gələrsən, əmim uşaqlarında. Deyərsən ki, rəhmən qonşusun, verəcəklər sənə ucuz. Daha buradakından da ucuz verəcəklər. Hətta şeydir ya, bir bankla da keçirib. Dəqiqə, göstərim, həyatımdan çıxdı. Bayaq göstərirdim, storylərdə indi paylaşacaq. Bir dəqiqə. Bir bank kartım var. Fayaq qardaşa deyilən gəlsin, gətirsin sən bura. Görmürəm, yoxsa deyərdim, gətirsin. Bax. Baxın, millət, bu bir bank kartından geysiniz, Kapital Bankdan alırsınız, taksitlərə bölünür. Hətta applicationda 14 dənə, 10 hədi, bu da gəlirsən, alırsan burada. Daşı çox alanda Kapital Bank onun artırır məbləğini. Hə, məsələn, məndə 12 aya bölmək olur mənim applicationımdan. Gəl al, gedən, qəşəng. Hə, gəl al, canımı da oxuyasın, valla. Deyin ki, rəhmən qonşusuyam. Bütün masallı gəlsin desin, rəhmən qonşusuyam, hiç tanımadığım masal. Masallının özündəkilər də gəlsin desin ki, rəhmən qonşusuyam, fərqi yoxdur. Ədəbdə rəhmən adını çəkən kimi endirimizi eləyəcəklər. Özdə ucuzdur, topdan satış da var. Məsəl üçün, gəlib buradan, qısaca bu arada, gəlib buradan topdan satış qiymətlərlə alıb, canım bir bəla canım, hələ masallının özündə özünüzdə mağaza aça bilərsiniz, sata bilərsiniz. Nə var ki? Özləri gətirirlər, öz fabriklarından. Deyir öz bağımızdandır. Şeydə deyir, kinoda deyir, Məhəmməd. Deyir öz bağımdandır. Vallahi öz bağımızdandır. Özümüzündür. İndi göndərəcəm. Qobdan canlını qutarım, sənin səhifələrini göndərəcəm. Maviyə bax. Maviyə baxın nə qişəkdir. Mavi, mavi, mas mavi, gözləri boncuq mavi, bir gördüm aşık oldum, bu gələn kimin yari? Mavi, mavi, mas mavi, gözləri boncuq mavi, bir gördüm aşık oldum, bu gələn kimin yari? Bu takıya baxın, takıma baxın. Adam hiç daha saçlı bunu görəndə. İstəyir ki, belə yeməklər düşsün. Birinci şorbasını, sonra istəyir mi? Hə, verərsən. Gəl elə buradan al, orada aç sat da. Həm bunlara xeyir, həm sənə xeyir. Gəl buradan al, Aptaboy al. Daşı Aptaboya sənə daha ucuz verərlər qonşum olduğu üçün. Ged orada aç, keçən reklamı da eləyəcəm, narahat olma. Özümüz kisim. Gəl buradan al, həm mənkilərə xeyir, həm sənə xeyir, həm də oradakılara xeyir. Hə, nə olacaq ki? Şey dedik ki, nərdən deyil, birdən elə biləsən sədərəkdəkilərdən deyil, yox. Bunların hamısının sertifikatı var, bayaq göstərirdim, sən yox idi. Bunların hamısının belə sertifikatı var, qabların. Hər firmanın öz sertifikatı var. Deyək,
Qaşıq, vilka, çəngəl setlərinə var rəngi bərəng. Malakit yaşılı, mavi, belə zərxaralı, göy, qızılı, ağ sədəf kimi, belə sədəf. Burada bir dənə də var idi, nəsə başqa rəng, hanı o? Qızılı zər, göy, qızılı zərxarada vardı, harada gördüm, bir Allah bilir. Haradasa mən gördüm, axı o zərxaranı. Belə bax, sireni o zərxarada var, ay olmaz, qızılı zərxaranı harada gördüm. Mavi. Mən haradasa qızılı zərxara. Hə, deyək burada. Elə bilsən ki, zərxara parçadır içində. Və mütləq kim baxırsa gələndə mənim adımı versin. Tanış bilişinizi də deyin, mənim adımı versin. Avtoboyu da ala bilərsiniz, topdan satış da ala bilərsiniz. Nə istəyirsiniz eləyin, mənim adımı verin, daha da ucuz olacaq. Əsas odur, gəlin alın. Bu qədər boğazım ağrıdır danışmaqla. Heç olmasa boğazımın ağrımağı şərəfinə gəlin. Gəlin, baxın. Bu arada yeni il gəlir. Yeni ildə qəşən kampaniya olacaq, hədiyə kampaniyası. Bilərsiniz. Mən yazıram, mənə PK göndərir. Tövbə, istəxfirullah. Səhifə adını, baxın, səhifə adını 57 saniyə qalıb. Götürün orada. Crystal and Lustre. Bu da mən təzə gözəl badamı gözlərimlə. Səhifənin adını bərkitmişəm, götürün. İnstagramda da eyni atdım. Şun, çalışacağım canlında yadda saxlayın paylaşım. Çalışacağım. Zərətqam ölür. Salam. Yaxşıyam, sağ olun gülüm 85. Səlim də yaxşıdır. Təşəkkür edirəm. Siz necəsiz? Səlim evdə, mən mağazada. Səhərdən mağaza göstərim. Nə istəyirsiniz göstərin. Qəşəng qablar var, qaşıqlar var, fiqurlar var, saatlar var. Şükür içində olasınız. Nə istəyirsiniz göstərim. Səhərdən göstərirdim. Təzdən göstərə bilərəm. Nə istəyirsiniz göstərim? Nələri göstərim? Zərətqam azdır, sağollaşırdım, amma hər bir halda. Pomadam da çəkimdə olar. Mənim burada haradasa pomadam var idi. Pomadam. Salam, Tariyel Süleymanov. Like-larınızı qoyun, mən də burada pomadamı tapım. Bu, bu. Üzdü mü? Mənim burada güzgümdə var idi axı. Hələ ki, mağaza deyim, nə istəyirsiniz göstərim. Servisləri göstərə bilərəm. Bıçaq setini, bıçaq, qaşıq, çəngəl setini göstərə bilərəm. Çilçıraq göstərə bilərəm. Figurlar göstərə bilərəm. Güzgü göstərə bilərəm. Arşamal çəmal göstər, qızlar bəzəmək istə, bax onunla. Göstər, göstər, hər nə var, qızlar bəzəmək istə. Arşamal çəmal göstər, qızlar bəzəmək istə. Göstər, göstər, hər nə var, qızlar bəzəmək istə.
Gözlerimin de tikişi uca yavaş yavaş düzelir. Baxın, bu artık sor olub, bu qalıb. Mağaza yerleşir. Buranın ünvanı ne dedi? Şamil Əzizbəyev ne? Şamil Əzizbəyev köyün adresi 155. Şamil Əzizbəyev 155. Səməd Vurğunla Şamil Əzizbəyevin kəsişəcəyi. Çırkdan da gələndə yaxındı da. Şey de yaxındı. Heydər Əliyev sarayı da yaxındı. Mən bura yazı yazmaq istəyirəm. Adını yazmağa çalışıram. Dən PK göndərməsinlər, dən olar. Demək azan adını bərkidirəm. Nömrə göstərəndə bloklayır. Baxın, screen edeyim bir dənə. Crystal and Lustre nömrəni deyirəm. Yazırsınız, oraya yazsam bloklayacağı ona görə. 070-215-7140. Almanya, İtalya, Çexiya istehsalı brend mallarda Bakı şəhəri Şamil Əzizbəyev 155 Səməd Vurğun küçəsi ilə kəsişəcək. Hə, Crystal aşağıdan lüstri xət yazmışam burada. Hə, and deyəndə cevab. Hə, Crystal at. Crystal, hə, skripit. Və əsas odur ki, gəlirsiniz, mənim adımı deyirsiniz, qəşəng-qəşəng sizə endirim eləyirlər. Burada topdan satışda var. Talkuçkadan ucuzdur. Əsl brenddir. Hər birinin sertifikatı var. Baxın, burada satılır, kıstati bu arada. 1600 manatdır. Amma adımı deyirsiniz, endirim eləyəcəklər. Dükanda özümüzündür, maldır özümüzündür. Hə, mənim də hə, mənim olandan fərqi neymiş? Yəni ki, dükanımız arendada deyil. Arenda deyil, özünündür. Qiymət ucuzdur, çünki yerdə özlərinindir. Özləri gedirlər, öz fabriklarından gətirirlər. Öz fabrikları, çəxləri var orada. 30 ildən də çox biznesləri var, yəni ki, inanılası adamdır. Elə bilin, hə onlardan aldız, hə məndən aldız, fərqi neymiş ki? Ortada yaxşı aparsaz özünüzü, qəşən alışveriş eləsəz, mən də gələrəm, mən də görərsiniz. Deyərsiniz ki, Rəhmə xanım gəlsin, gələrəm. Amma gəlin alışveriş eləyin, mən də gəlim, oturum burada. Bilsəm ki, gəlib alışveriş eləyəcəksiniz, bir gün məhəsil eləyərəm bura. Kim də mənə görmək istəyir, əvvəlcədən yazsın ki, Rəhmə xanım gəlsin, mən də gələrəm, gəlim. Məni görmək istəyən bura gəl, bir səni görmək istəsəm, hara gəl. Görmək istəsəz, deyərsiniz, gələrsiniz, alışverişinizi alarsınız. Yeni il gəlir, hədiyə kampaniyası olacaq. Şamil, əbrus, mən bunu göstərə bilmirəm də, bizim TikTok bloklayır. 070-215-7140 yazdınız. Tez-tez edəsəm, yenə bloklayacaq. Crystal and Lustre, Almanya, İtalya, Çexiya istehsalı brend malı. Yox, düşmürsünüz, siz narahat olmayın. Məndən başqa heç kim düşmür. İsmail, gəl, sən bəyəndən canlıya. Hə? Gəl bura canlıya. Gəl burada oturacaq. Yox. Niyə? Sizə xoş söhbətlər. Niyə? Gəl bədə. Gəl bədə. Nə qədər dedim, gəlmədi. İsmail çox istəmi. Oğlumdan bir kəş böyüdüm. Hə. Deməli, buranın yeri arenda deyil. Bu yer özlərinindir. Özləri gedirlər, gətirirlər. İtaliyada, Çexiyada, Almanyada, Slovakiyada öz çıxıqları var. Yəni ki, deyilir, öz həyatımızın malındır. O deyir, Məhəmməd deyir, öz bağımlandır. Yəni, öz bağlarım. Hamısını göstərmişəm sizə. İndi birazdan canlını saxlayacam yadda. Birazdan Instagramdan da götürəcəm. Və ən əsası gəlirsiniz burada. Adımdan istifa, adım deyirsiniz, indirim verirlər. Topdan satış qiymətlərindən topdan da, aptavoy da alabilirsiniz. Qəşəng, qəşəng. Məsəl üçün, bu 1600 manatdır bu qəbirin. Amma o demək deyil ki, baxadır ya, nə qəşən orijinal maldır, da alırsınız, hədiyə edirsiniz, sonra nə bilim, kiməsə varis qoyursunuz. Nəsil. Nəsildən nəslə keçə bilər. Nəyə göstərim sizə hələ ki buradayım? Baxın, zaryatkam ölür. Hələ ki zaryatkam ölməyib, düyün göstərim, səhərdən göstərirdim. Baxın, mağazinin adını qoydum. Crystal, altdan xəd, lüstri. 55 saniyədən sonra yoxa çıxacaq.
Vermedim. Bilmem senin ki bir ay boş kalsa ne kadar. Yani bir ilde kalsa ne kadar. Narahat olma. Ben sizi bıraktan da öğrendim. Bir ilde buraya boş kalsa ne kadar. Adı söz. Şo, sizler hamınızı sevirəm, var olun. Like'larınız için teşekkür edirəm. İnşallah gələrsiniz bura. Burada qəşəng qəşəng bir daha adını göstərəm. Crystal and Lustre. Crystal altından xat Lustre yazılır. Bir dəqiqə bəlkə deyim. Nömrəni bir daha deyirəm. Göstərsəm bloklayacaq. 070-215-7140. Mənim nömrəm deyil. Çaşım, mən axtarmıyorsam. Mağazan nömrəsdir. Mən axtarmayın. 070-215-7140. Baku City Şamil Əzizbəyev 155. Şamil Əzizbəyev 155. Şamil Əzizbəyevin Səməd Vurğunla kesişəcəyi yerdə, Jale Plaza'ya yaxın yerdədir. Jale Plaza'nı tanıyırsınız da, ən azından. Gəlirsiniz, alırsınız, gedirsiniz, adımı verirsiniz, endiriminizi alırsınız. Başqa yerlərdən daha ucuzdur. Yəni ki, belədir. Biz gətiririk, biz deyək də, biz gətiririk, başqa mağazalara da biz paylırıq. Bizim qiymətimiz üstündə başqa bağlı. Əgər mağaza açmaq istəyirsinizsə, gəlirsiniz buradan, topdan satış danışırsınız. Alırsınız, aparsınız, özünüz üçün mağaza açırsınız, biznes qurursunuz. Həm bizə xeyir verirsiniz, həm öz cibinizə. Elə bir şey də var, çünki topdan satış da var. Sizləri də sevirəm. Maçı qucu. Səlim orada nənəsini başındadır. Görüm ki, mənə nə yazıbdı. Mağaza burada yerləşir, dedim. Şamil Əzizbəyev. 155 Jale Plaza'nın yanında Səməd Vurğunla kəsişəcək də. Sizləri sevirəm. Zərətqam ölür. Sizlərlə söhbət xoşdur. Amma və lakin mən çıxmalıyım. Buradan nətər çıxırlar. O qədər canını açmıram ki, çıxmaq da yadımdan çıxır.